Maç öyle. Bu uşaq biz harda gedib qalmalıdır ailəsinə? Körpəsi var yalnız. Deyir evi var, hökməli də, iki mərtəbə evi var ki ya. Qardaşım, evimizə də oğru hadisəsi baş veribdir. İki nəfər tutulubdur. Elgün, bir də Sadiq, Kəlbala Sadiq, bir də Elgün, Kamalov. Bu tutulubdur da, Arıza bil Həsənov tutub buna iş açıb. Qardaşım, sənətdən danışaq da, kim çağırır çağırsın. Arıza bil Həsənov yoxdur, çabuk səmək kimisə. Bunu eləyən adam götürür, bunu saxta sənətlər üzərində qeydiyyat alır. Esir pasportuna qeydiyyat almaq olur. Sənətin və çox da bayraq. Mən sui-qəsdə kim edir? O evində sənətləri var. Mən sui-qəsdim. Yox, uşağın iki mərtəbə ev eşiqi var hökməlidə, oranın sənəti də var. Mən də dedim, sənəti var, getir gəl sənəti görsək mənə. Mənim götürdən adama dənəşi düşmür. Qardaşım, mənə gitsin, getirir sənəti ölkədərəm. Bu uşaq da həsarətlər aldı, evdə ölümdən qayıb. Üstünü bağlayarsınız da qardaşım, heç onca bağlayarsınız. Canlı yardı, evdə bağlı. Bili, evdə əziyyət olamaq bu qardaşımız var, evdə vətən uğruna da anından keçir. Məmmədov günün böyük qardaşı. Bir qardaşı da şəhid edir. Ben apaçalı idi. Bəli, bəli. Qadın neçə dəqiqə buradaydı? 2005-də gəldi. 2005-də gəldi. Bu necə 2001-ci ilə buraya çıxıb düşüb? Bax, evimizdə oğru hadisəs başlayır. İlhamla Mehribana müraciət edib, onu ləğv elətdir mənə. Anamız da müraciət edib. 2004-də. 2004-də. Adam sağ ola ola, bu adam tırsını... Burada hökmdə qeyd edib ki, atam burada qeyd edib ki, hökmdə apardıq qardaşımızı dəfn eləməyə, qayıtdıq ki, evimizə iki dəfə oğru girib. Ayın 5-i 1, 7-si də 1. Elgün, bir də Kəlbala Sadiq, bir qonşumuz. Necə olur ki, bu evdə oğru olur, artıq Həsən götürür hərəsinə ayrıqda cinayətçi açır, cinayətçi açır. Sonra da götürür bunu saxta sənətlər SSR-i pasportundan, götürür buna sahabın sıramı Balxanı qəzəbəti ikinci mədə. SSR-i pasportunu bura göstərlər onu. Deyir, burada deyir, qət etdi, bunu verir, bunu bizə vermirlər. Məhkəmə Hüquq Şurasına şikayət edəndən sonra Kərəm Mansurov o qəbulunda olduq. Şikayət edəndən sonra bunu bizə verdilər Sanus məhkəməsində. Bunu necə bir il daha praktikaya düşməsi ilə bağlı? 2005-də gəlib, 2001-ə iş düzəltdirib. Bunu tut. Ərzinizdə. SSR pasport. Yox, bunu sayılı bir evə pasport qeydiyyatına alın. Buna görə bizim başımız oynasın. Bir dənə buna, indi çıxmır qardaşı. Saxta işlər görən adam, çıxmır indi söylə. Nə çıxmır indi? Hadi, bu da yıqızı göstərdi. Bir dənə içəri edin. 2002. Qurban olaram, qardaşım. Çıxsın, bizə kəlmə. Hamı da buradadır. Səhvəmsə, mən özümü öldürüm də burada. Gələn, gətirin, gəlin də, gətirin. Gəlsin, sözünü desin də. Bayaqlar nə oldu, abadə qalan çölə çıxardırdı. Sən kimsən bura girirsən? Sən kimsən bura girirsən? Məni polisdən hədələyir. İcra məmuruna hədələyir məni. Cavan ailədir, məsələn, şagird. Yetim olana devlət köməkliyini ki, bu yetim qaldı, evlənib bir. Yetim uşağın evlənməyi niyə qapılarda olsun? Məsələ, ailəsinlə bir yerə yığlanmayır. Bir dəfə bir düzəməli bir uşaq kəsilib, su kəsilib, uşağı var. Uşaq Allah haqqı dalınca elə ağlayır. Adamın ürəyi ağlayır. Deyirəm, bax, o qanın qarqışı sizi belə pərəm-pərəm salamalar. Uşağın haqqısı, o səhvür vizyyətidir, onu alınmaq ikisindir. Hə. Həsən, bir il bundan öncə mən bura niyə gəlmişdim? Çox qayıtlar. Sağ ol. Həqan xan, çox gözəl bir nöqtə vurdunuz. Mənim ziyar axşamımda da bura polisləri tökdü, qanunsuz olaraq, icra məmuru tökdü, rüşvətlə. Bizim burada ziyar axşamı keçmək qoymadılar. Foto şəkillərimizi göstərdim. Ziyar axşamımız burada olubdu, palatkamız orada olubdu, YouTube-da videolarımız var. Balta əlində. Əlində balta üstündə üzüm çəkir. Mən neyinim bu horunlanmış adama, mən neyinim qurban? Hə, balta əlində, bəli. Həmin çiyar günü. Uşaqların sözüm çəkir. Gəlinin ceyizində ağırlar istəyirdi. Uşaqların sözüm çəkir. Alın əlini. Biraz böyük, biraz böyük. Yox, onu böyülə. Hə, böyük, böyük. Bax. Baltanın böyülünə bax sən onu. Ondan almaq istəyirsin, böyülə. Ara ver. Alın əlini. Bu balta ilə eğitim təmini sizi verəkdir. Hə, də hücum çəkir, körpə şoba qardaşımın deyil uşaqlarıdır. Olmaz axı, indi mən videonu görsəm, deyər axşamımızı da görsəm. Hə, balta ilə mənə götürmüşdür, uşaqlarla götürmüşdür. Bax, qardaşım, burada olubmu ziyar axşam? Yalan danışıram, aynı tarixini girəkdir. Baxın, bizə deyin. 5-3 kim 20-ci il, bax. İndi bunun tarixini görsəcək. Bax, burada mənim ziyar axşam olub da, bax. Bura haradır? Bu da qafının ağzı, burada ziyar axşam oldu, palatka orada qoymuşdur. Videonu da görsədiniz.
Deməli burada 10 manat yazır, 5 dinən burdan 5 dinən. Bəli, də indi ögey analığında mənə elə gəldi, ögey mənə baxmağa gəlib. Yenə 5 dinən sağa. Yenə adıma gəlib. Mən neyinim bu saxta sənətlər əsasında gedib? Hə, indi deyə dur, çıx bura mənim. Bu evin yarısı sizindir, yarısı. Bəli, 4 otaq olub da, 2 otaq almışıq, sonra artırmışıq. Kimiz orada yaşayırıq, yoldaşımda uşaqdı mənəm, bu da burada, bax bir otaq, iki otaq, hələ üstəlik bir yəni kuxna, hələ hamamı da burada. Oranın da sözünüz deyil sizə? O, belə də çoxdan tikilidir bu, təzə burada tikili yoxdur, deyib, girişə baxın, işığı kəsir, kanser almışıq. Qroxumuz var, hər bir şey qaydasında, neyini? Həyətdə bərbəx xanamız var. Bu dəqiqə günü bu gündə. Bizi video görsənizim. 94-dən biz burada yaşayırıq. 90 müraciət edirik biz dəfələrlə, bizim qeydiyyatı almayıblar. Çünki bura qanunsuz tikintidir, bir də neft ərazisidir. Balaxan ölkədə kampanya baxdır. Amma təəssüflər olsun, analığımız bizim xəbərimiz olmadan 5 günə müraciət edir, qeydiyyatə də düşür. 15-18 il sonra atamız rəhmətə gedən əzə bu sənətləri üzə çıxardır ki, ev mənimdir, tanımıram, mənim evimə soxulmasın. Belə haqsız olar, belə adam videosunu görsəcədir, necə girir, çıxır, bəli, qərar, bəli, gizlin alıb da, gizlədiyib indi çıxardı, vəsiqəsini də, arzab qətanlı işindən azad edibdir. Bunu da qətan mən də təzə vaxtda köynə tarixə alıb. Mən bezmişəm, mən o indi bilinmir, bəlkə təzə köy, bəli, o vəzifəsində deyil, cənab prezident 2006-cı ildə işindən azad edib, biz məhkəmə hüquq şurasına müraciət elədik, dedi, bəli, bu saxta sənətlər əsasında olur, müraciət edin prokurorluğa. Şükürlər olsun, indi prokurorluq icraata götürüb bu saxta sənətləri. Işığı yandıracaq, qazı kəsibdir, qazı kəsib, suyu kəsib, qoşmaq mümkün deyil, qardaş. Bax, bu saxta sənətlər əsasında evimizi mənimsəyir, qardaş. İndi gedin, işığı vurun, bax, yanaqsa. Gedin, indi vurun. Bəs qazı hardan kəsib? Gəlin içərdən baxın. Suyu oradan doğruyub, çarp görsün bilərəm. Qoymur da qazı deyil, oradan deyil, turbandır kəsib. İşıq indi yanına. Gəlin şox da qazı. Arxadan xətləri kəsiblər bu saxta. Nə kiçik sura? Hardan kəsiblər? Baba oradan gəlir, baba oradan gələn xətti kəsib. Bir də bax, buradan qoşurduq, buradan alır. İndi vurdum avtomatı, gözünün qabağını. Özü kəsir, kəsdirir, bəli, özü də kəsir. Bu kəsir, onun nədən ağır, bu nahat susun, o səhər qədər götürür, o deyil. Güya, mənim ögən alır, mənə baxmaq deyə, bu nahat susun, niyə? Bu uşaq niyə qorxmalıdır, uşaq niyə ağlamalıdır, hücum üstümüzə çəkir. Məni pozisiyonu icra məmurdan, anam məmurdan məni qorxudur. Qonşuluqdan iki nəfər. Cinayətkarlar, tamamam, oğluyam, dələdiz al. Hamı tanıyır da mən balaq. Bəli, bu işin başını duran, sizin də sizə soruşurlar. Xahiş edirəm, mənim yayılır, xahiş edirəm, mənə də göndərin, mən də sosial şəbəkdə yayaram. Bu Ədliyyə Naziri baxsın, Fərid Əhmədov baxsın, Cənab Prezidentimiz baxsın, Kamran Əliyev baxsın, qurban olaram sizə. Allahın da olsun, 5-2019-cu ilin sentyabrında məhkəmədəyəm. Allahımız and olsun deyirəm. Qurana and olsun, bezmişəm. Mən neyinim, qəsb neyinim? Yazıq uşaq, yoldaşım da qorxur. Nə qədər olar? 102. Olmaz axı belə. Südünü verəmiyəm. Kimi? Gəl bura, görürüm sən cəmatın niyə evinə yiyəli eləmək istəyirsən? Qasıb gizlənməsin. Qasıb gizlənməsin. Düzsən sən, niyə qasıb gizlənirsən ki? Biz qarşı tərəf olaraq, dəyərli izləyicilərimiz, bu adamla əlaqə saxlamaq istəyirik. Qaçır gizlənir, deyilənə görə onun qardaşı da ona belə deyək də, havadarlıq edir. Xahiş edirəm, çıxsın lan oğlan. Ali Məhkəmənin qərarı deyir var əlimizdə, qaçıb gizlənir. Heç zatda yoxdur. Bir dənə izzət gəlsin buraya, o gəlməsin. Görsün uşaqlar, indi bir mühəndisiz səsimi eşidirsiniz, eşitmirsiniz. Allah! Qanun nümayəndəsi çıxacaq belə. Nümayəndə. Gördün mü? Media, Azərbaycan mediyası. Azərbaycan mediyası da burada eləmirəm. Səfərov, izzət hələ olur. Harada eləyiləbəs mediyanı? Tapıram məhkəmələrə bu girib çıxın. Necə? Mənə polisə nədir? Hədə qorxu cəllab hazırda. Hal-hazırda hədə qorxu gəlir. Nədən qorxuşsun? Vətəndaşların evlərindən girib çıxmağa qədər qorxuşsun. Hazır? Qərarı gətir, görsət. Gətir, görsət. Qaçıb gizlənmə. Bütün sənətləri gətirim, görsədim mi, yoxsa yox çantada? 2005-də evvel gəlin gəlibsiniz, 2001-ci ildə qeydiyyətə düşmüşsünüz. Hansı əsaslarla? Cavab düş. Aha! Qurbağa gölə daş. Alınır mı? Alınır mı? Baba da o vaxtını atardı. Sən biraz belə dur, əlxalı bu tərəfə. Gedir, mən necə girim?
körpə uşağından qalacam çöldə. Mən yazdım. Bu açar oradan girməli doğru. Dəyişdirib də. Açar dəyişilib, gördüyünüz kimi izləyiniz. Açar dəyişdirilib. Sonra da ben bunu hansı qanuna əsasən bu dəyişdirib açarım və sizə giriş çıxışın imkanı yok. Sonra atdı İdra Məmrov. Amil Əmrov gəlibdir. Bu açarı dəyişibdir. Atlar Amil Əmrov üstünə. Məhkəmə icraçısı gəlib dəyişdir. Bəli, Samun Sura İcra Profesi Hürbəsində Amil Əmrov var, icraçı. Atlar onun üstünə ki, Amil Əmrov gəlib atlar dəyişir. Sən təqqirə çəkmə də, mən polisə hazırlamayım burada. Mən ona heç nə cavab verməyəcəm. Yox, 2001-ci ilə qeyd edənə də rus pasportu ilə nə qeyd edə düşmüşsünüz? Əlbəttə ki, sualımıza cavab verin. Polis burada polis vasitəsilə cavab verin. 2005-də gəlin gəlmişsiniz bura. Sənət var, ey qardaş. Əsəbləşmə. Hayır, əsəbləşmə, normal. Çünki ki, onası bir şey deyil. Belə ifadə işlətmə. Mən ona müsaadə verim. Mən dövlətin nümayəndəsiyəm. Onun laf yaxşı. Laf yaxşı nədir? Gəl cavab ver də. Necə vermirsən? Aydın məsələdir. Sən məcbursan, necə cavab verir? Aydın məsələdir, siz cavab verə bilməzsiniz. Əsas odur. Mən də ki, cavab verir bizlərə. Mən